Axşamınız xeyir olsun. STV xəbərinin əsas buraxılışı ilə qarşınızdayıq. Beləliklə, bugün yaxın 20 dəqiqə ərzində bizi izləsəniz, allergiyanızın səbəbini biləcəksiniz. Dodaqlarınız göyərirsə, nəyin əlamətləridir, bu nədən xəbər verir, bax, bunları biləcəksiniz. Daha sonra hansı xəstəliklərdən xəbər tutacaqsınız? Təbii ki, yaxın 20 dəqiqə ərzində bizimlə qalsınız, biləcəksiniz. Bədənin immun sistemi yaddaşında qeyd olunmayan hər hansı molekulu yad və müəyyən bir molekul kimi qəbul edir, onu nəzarətdə saxlamaq üçün hərəkətə keçirir. Bəzi insanların immun sistemi ev tozu və çiçək tozcuqları kimi yaşayış mühitindəki molekullara daha yüksək səviyyədə və daha mürəkkəb reaksiya verir ki, əksər insanlara təsir etmir. Bu hallarda həddindən artıq həssaslıq qeyd olunur. Allergiya orqanizmin anormal reaksiyası adlandırıla bilər. Çünki son illər ölkəmizdə və bütün dünyada allergi xəstəliklərin tezliyində artım müşahidə olunur. Bəs allergiyası olan insanlar nələrə diqqət etməlidir? Allergiya asma xəstəliyinə səbəb ola bilərmi? Daha ətraflı Fərid Yusifdən. Günümüzdə bir çox insanlar allergiyadan əziyyət çəkir. Belə insanlara tipdə atopik insanlar deyilir. Atopiya bir xəstəlik deyil, bədənin müəyyən şeylərə həddindən artıq reaksiyasıdır və irsi ola bilər. Allergiyaya səbəb olan allerjinlərin əksəriyyəti üzvü mənşəli maddələrdir. Normalda insan orqanizmi üçün zərərsiz olan bu maddələr allergik insanlarda reaksiyalara səbəb ola bilər. Atopik adlanan insanlar bu sadə maddələrə məruz qaldıqda qızartı, şişkinlik, nəfəs ala bilməmə, asqırma, burun axması, ihsal, ürək bulanma, qusma və mədə şişkinlikləri, həzimsizlik, gözlərdə sulanma, dəridə ekzema kimi nəticələrlə qarşılaşa bilər. Allergiyadan təsirlənən bölgələr hər kəs üçün fərqli ola bilər. Allergendən və allergenin daxil olduğu yerdən asılı olaraq müxtəlif nahiyələr allergiyadan təsirlənə bilər. Məsələn, tozcuqlar burunla tənəffüs olunduqda çox vaxt burunun göz sinus və boğazda allergik simptomlara səbəb olur. Qida allergiyası tez-tez mədə və ya bağırsaq problemlərinə səbəb olur. Allergik reaksiyalar bədənin bir neçə hissəsini də əhatə edə bilər. Allergik xəstəliklərdən olan xəstəlik olaraq payızdan başlayaraq və qış aylarında da tez-tez rast gəlinə bilər. Bundan əlavə biz bilirik ki, payız fəslində yağış çox yağır, havalar soyuyur, nəmişlik çoxalır və bunun nəticəsində maya göbələklərinin də sayı artır. Əsasən, alternaria-alternata dediyimiz göbələkdir. Onlar mikroskopik göbələklərdir, gözlə görmək mümkün deyil. Sonra Aspergillus deyilən göbələk var, Aspergillus niger, Aspergillus fumigatus. Bax, bu göbələklər bizim burnumuzun silikli qişasında allergik proses yaradaraq, allergik rinitin simptomlarının yaranmasına səbəb olur. Mütəxəssislər bildirir ki, ən çox tanınan allergik xəstəliklər saman qızdırması, yəni allergik rinit və ya allergik asmadır. Hər iki xəstəlik tənəffüs sisteminin xəstəlikləridir və çox vaxt ətraf mühitimizdə havada olan polen, kif, ev tozuna və ya pişik və it allergilərinə qarşı həssaslıqla əlaqələndirilir. Çox zaman insanlar düşünür ki, allergiya asma xəstəliyinin yaranmasına səbəb olur. Lakin bu hər zaman belə olmur. Allergik rinitin ağırlaşması bronxial astmadır. O demək deyil ki, hər allergik rinite olan xəstə bronxial astma xəstəliyi ilə xəstələnəcək. Amma adətən, əgər məsəl üçün allerginin konsentrasiyası çox yüksəkdirsə havada, o zaman pristup şəkilli öskürək, boğulma hissləri, döş qəfəsində darlıq, tənəffüs, aşağı tənəffüs yollarında darlıq yaranır, xırıltılı, xışıltılı tənəffüs yarana bilər. Bax, bunu ağırlıq kimi biz nümunə göstərə bilərik. Qeyd edək ki, allergiyanın müalicəsi allerjinin qarşısını almaqdır. Ancaq bəzən allergenlərdən tamamilə qaçmaq mümkün olmur. Allergiya müalicəsinə başlamazdan əvvəl insanın nəyə allergiyası olduğunu müəyyən etmək və ondan qorunmaq üçün ilk növbədə allergiya testi aparmaq lazımdır. Sosial media və ya internetdə görülən allergiya məlhəmi, allergiya peyvəndi, allergiya spreyi, allergiya həbləri və allergiya sirobu kimi məhsullar həkimə müraciət etmədən istifadə edilməməlidir. Şikayətlə gələn xəstəyə allergiya testləri aparıldıqdan sonra lazımi müalicə üsulu təyin edilir. Bu kimi üsullardan və ya bilinmədən edilən xalq təbabəti həmin insanda ciddi fəsadların yaranmasına, hətta allergiyanın kəskinləşməsinə səbəb ola bilər. Fərid Yusif, Tapdıq Afətoğlu, STV Xəbər. Dodaqlarınız göyərir. Görəsən, bu nəyin əlamətidir? Təhlükəlidir, bəli.
Bir insanda periferik çianoz varsa, onun ayaqları, barmaqları göyərmiş kimi və soyuq olur. Bu zaman qan dövranının pozulduğu xəstəliklərdən Reynu sindromu, tromboz, varikoz, diabetik angiopatiya, aterosklerozdan şübhələnmək olar. Qanı qatılaşdıran insanlarda periferik siroz olur, ürək damar patologiyaları, ürək ritminin pozulması, azalması, ürək əzəllərinin gec yığılıb açılmasında, klapan stenozunda, ürək çatışmazlığında da dodaqlar göyərir. Sizdə sianoz olub olmamasını bu testlə öyrənə bilərsiniz. Söhbət hansı testdən gedir? Qulağın uclarını bərk sıxıb saxlayın və bir neçə saniyə sonra buraxın. Əgər qulaq ucu göyərib tez itirsə, bu periferik sianozu. Yox, göyərmə gec itsə, bu mərkəzi sianozdur. Hemoqlobin azlığı isə dəmir tərkibli hemoqlobin olur. Qanda oksidləşmiş hemoqlobin az olduqda qan bir o qədər göyərmə verir. Eləcə də hemoqlobin karbon qazı ilə birləşməsi də təhlükəlidir, o da dodaqlara göyərmə yaradır. Bir sözlə, xüsusən uşaq və gənclərdə göyərmiş dodaqlar gördükdə hemoqlobin və dəmir defisiti yoxlanılmalıdır. Digər bir xəstəlik var, da xəstəlik deyirlər buna. Dəniz səviyyəsindən hündür yerlərə çıxanda, dağlıq ərazi, dağ rayonlarında və s. havada oksigenin təzyiqi azalır, nəticədə qanda oksigen də düşür. Yüngül dağ xəstəliyindən baş gicəllənmə, ürək bulanması, tənginəfəslik, üzün şişkinliyi, taxikardiya ola bilər. Eləcə də dodaqlar da göyərə bilər. Ağciyərlərin xəstəlikləri zamanı tənəffüs orqanları toxumasında hər hansı pozulma, qazların mübadiləsi pozulur və hipoksimiya yaradır. Bu xəstəliklər zamanı da dodaqlar göyərmiş ola bilər. Və asma bronxit xəstəlikləri zamanında nəfəs darlığı yaranır ki, bu da dodaq göyərməsinə gətirib çıxarır. Odur ki, özünüzü zamanında yoxlatdırmaqda fayda var. Rütubətli tropik meşələrdə bitən zəncəfil, hind və Asiya mətbəxlərində ən populyar ingredientlərdəndir. Şəfalı xasiyyətlərə malik olan bu bitki uzun əsrlərdir ki, müalicəvi məqsədlərlə də istifadə edilir. Zəncəfilin tərkibində sağlamlıq üçün faydalı olan çoxsaylı maddələr var. Onlar ağrını yüngülləşdirir, həzm sisteminin işini yaxşılaşdırır, ürək bulanmanı aradan qaldırır və yadaşı gücləndirir. Zəncəfilin ən çox istifadə olunan hissəsi isə onun köküdür. Onun təzə öyüdülmüş, qurudulmuş ədviyyat və ya yağ kimi istifadə eləmək olar. Zəncəfilin başqa hansı faydaları var? Təbii ki, bu barədə sujetdən. Zəncəfil faydalarını saymaqla bitməz faydalara malik bir bitkidir. İnsan bədənində bütün toxumaları qan qidalandırırsa, zəncəfil də qanı qidalandırır desək yanılmarıq. Çünki zəncəfil qanı daha rahat çalışdırır. Zəncəfil içdikdən sonra qan toxumalarının bütün hissələrinə çatıb onu tam qidalandıra bilir. Qan dövranındakı pozğunluğu aradan qaldırır. Adicə kiçik bir misal çəkim. Əlləri, ayaqları daim soyuq olan insanlar gündə 3 dəfə bal ilə şirinləşdirilmiş zəncəfil çayı için nəticə mükəmməldir. Bunu özünüz görüb zəncəfilə qiymət verəcəksiniz. Bütün növ ürək bulanmalarında, istər hamiləlik, istər kimyavi terapiyada sonra, istər beyni mənşəli ürək bulanmalarda, istər mədə bağırsaq mənşəli ürək bulanmalarda əvəzsiz bir nemətdir zəncəfil. Ürək bulanmalar zamanı təzə zəncəfil quru zəncəfirdən daha faydalıdır. Bağırsaq spazmlarında yemək yedikdə yeməyin mədəyə yığılıb qalması, bağırsaqlarda köp olması hallarında zəncəfil çayının içilməsi bağırsaqların hərəkət funksiyasını artırır. Zəncəfil mədə bağırsaq divarının keyfiyyətini artırır. Uzun müddətdir illərdən bəri xalqımız zəncəfil qarışdırılmış balı bədən zəifliyində, immunitet zəifliyində, halsızlıqlarda, baş gicəllənmələrində istifadə etmişlər. Adət hallarının pozulması zamanı daha çox adət hallarının gecikməsi zamanı zəncəfil çayının içilməsi faydalıdır. Zəncəfil çayından mütəmadi istifadə edən xanımlarda klimaks daha gec baş verir. Adət halında yubanmalar və tez qurtarması kimi pozunluqlar olmur. Zəncəfil tozunun bal ilə qarışımı xroniki öskürəkdə çox faydalıdır. Zəncəfil tozu qarışımlı bal immun sistemini gücləndirməklə yanaşı allergik bronxit mənşəli öskürəklərin müalicəsində çox faydalıdır. Zəncəfirdən arıqlamaq məqsədi də istifadə edə bilərsiniz. Zəncəfil çayı oksidləşmə reduksiya proseslərini artırır, yəni piylərin əridilməsini sürətləndirir. Maraqlıdır ki, zəncəfil çayı həm də iştah açır, ona görə də arıqlamaq məqsədi ilə çayı yaxşı olar yeməkdən bir saat sonra içərsiniz. Oynaq ağrılarından, əzələ ağrılarından, baş ağrılarından zəncəfil çayı əvəz olunmazdır. Revmatizmlərin bütün növlərində zəncəfil həm müalicəvidir, həm də ağrı kəsici. Zəncəfil qarışdırılmış bal məzunu cinsi istəyi artırır, spermlərin kəmiyyətini və keyfiyyətini
keyfiyyətini artırır. Zəncəfil çayı soyuq dəymədə qripdə temperaturun yüksəlməsində çox faydalıdır. Belə hallar olan zaman bəzən xəstələrin gün ərzində 8-10 banka zəncəfil çayını zoğal mürəbbəsi ilə içməsini məsləhət görürəm. Bəzən bu çayı tərləyənə qədər içməyə məsləhət görülür. Zəncəfil əla bir tərlədicidir. Təzə zəncəfili ət maşınından keçirib, bərabər miqdarda kartof əzməsi ilə qarışdırıb onun onurğa üstündəki ağrılarda, diz artrozunda, ümumiyyətlə bütün onurğa ağrılarında parçayı yığıb təpitmə edib bağlayın. Bunu bacardığınız qədər çox saxlayın. Belə hallarda mükəmməl bir ağrı kesici rolunu oynayacaqdır. Zəncəfil dəmləməsi həm də qanda prostaglandin kimi təsir göstərmişdir. Deməli, zəncəfil kapilyar qan keçiciliyini artırmaqla qan dövranının pozğunluğunda Raynaud sindromu xəstələrdə müxtəlif mənşəli iltihabi xəstəliklərdən sonra qanda yüksəlmiş olan prostaglandinlərin miqdarını azaltmaqda müalicəvi təsir göstərir. Ərəb xalqları demək olar ki, hər gün zəncəfirdən istifadə edirlər. Onların hər gün zəncəfirdən bəlli bir miqdarda istifadə edilməsinə nəzarət edilmiş. 3 ay nəzarətdən sonra insan bədənində morfoloji dəyişikliklər baş vermiş. Daxili orqanlarda heç bir toksiklik müşahidə olunmamış. Spermanın kəmiyyət və keyfiyyətindən zəifləmə müşahidə olunmamışdır. Bu o deməkdir ki, zəncəfirdən daim istifadə etməklə onun yalnız faydalı xüsusiyyətlərindən yararlanmaq olar. Uzun müddətli istifadənin bədən üçün heç bir ziyanı yoxdur. Zəncəfirin təsiri iltihabi xəstəlik olan revmatizmalı xəstəliklər üzərində aparılmışdır. Oynaqlarda şişkinlik və ağrılar olan xəstələrə zəncəfil ekstraktının fizioterapiya aparatları ilə sorulmasının sürətləndirilmiş sonda ağrılarda və iltihabi şişkinliklərdə azalmalar olmuşdur. 30 xəstə üzərində aparılmış sınaqlar isə belə olmuşdur. Deməli, xəstələr iki qrupa bölünmüş, bir qrupuna, yəni içində təsirsiz maddə olan kapsullar, digərinə isə zəncəfil ekstralı kapsullar vermişdir. Nəticədə yenə də zəncəfil qəbul edən xəstələrdə müsbət dinamika qeydə alınmışdır. Fərid Yusif, STV Xəbər. Son dövrlərdə istər yaşlılarda, istərsə də gənclər arasında ayaq şişməsi halları baş verir. Çoxumuz bunu ayaq üstə uzun müddət vaxt keçirməkdə, kimiləri diktaban geyinməkdə görürlər. Hətta çox oturanda da bilirik ki, ayaqlar şişir, amma əslində bu bir xəstəliyin də əlaməti ola bilər. Hansı hallarda xəstəliyin göstəricisidir? Gəlin materialdan bilək. Ayaqlardakı şişkinlik ki, bir sıra insanların həyat keyfiyyətini aşağı salan, evdə qalmağa məcbur edən, psixoloji olaraq da təsir edən xəstəliklərdən biridir. İnvaziv kardiolog Ürfan Cəfərov STV xəbərə açıqlamasında bildirdi ki, ayaqlardakı şişkinlik ciddi bir problemdir və bir çox xəstəliklərin əlaməti ola bilər. Ayaqları şişən insanlar ilk əvvəl zədə alıb almadıqlarına diqqət yetirməlidirlər. Həkimin sözlərinə görə, zədə almamış ayaqlar qan dövranı, damar yığılması, ürək xəstəlikləri ilə əlaqəli olaraq da şişə bilər. Bizim ayaqda şişkinlik səbəbiyle bizə gələn xəstələrin müəyyən kəsimində ciddi ürək çatışmazlıqları olur. Yəni ürəyin işləmə gücü azaldığı üçün qan dövranının pozulması və buna bağlı ayaqlarda görünməyə qarşı-qarşıya qala bilir. Bu tip xəstə daha çox günün ikinci yarısında şikayətini artdığını ifadə edirlər. Bu ciddi ürəyin sistolik funksiyasının azalması ilə bağlı olan xəstələrdə ola bilər. Ürəyin sistolik funksiyası qorunub, ürəyin diastolik funksiyası pozulmuş, ürək təzyiqinin artdığı xəstələrdə də yenə oxşar şəkildə ayaqda şişkinlik şikayətləri ola bilər. Bununla bərabər ayağın toplar damarı, vena damarlarında olan bəzi xəstəliklər, ayaq drenajını təmin edən, lenf drenajını pozan bəzi xəstəliklərdə yenə oxşar şəkildə ayaqda şişkinliklə qarşı-qarşıya qala bilirik. Bundan başqa, başqa səbəblərdən dolayı müalicə alan bəzi xəstələrimiz istifadə etdikləri dərmanların yan təsirlərindən dolayı bəzən ayaqda şişkinliyə səbəb ola bilir. Məsələn, xəstənin təzyiq xəstəliyi var, amlodipin tərkibləri hansı bir dərman istifadə edir, amma bunu çox uzun müddətli istifadə edir. Ayaqda olan şişkinliyin səbəbini buna bağlamır. Bizə gəlir, dərmandan baxırsınız ki, həqiqətən bir kalsium kanal blokator istifadə edir və bu xəstənin şikayətinə bu səbəb, bunu gözünə keçirmək lazımdır. Bu xəstəlik təkcə ürəklə bağlı deyil, eyni zamanda bəzi tip dərmanlardan böyrəklər, varikoz genişlənmə ilə bağlı da ayaqlarda şişkinlik ola bilir. Limfostaz baş verdikdə isə qan lazımi şəkildə ötürülə bilmir və damarlarda ləngiyərək şişlər yaradır. Bu zaman ayaqlarda şişkinlik müşahidə edilir. Bəzən xəstə gəlir, ayaqda şişkinlik şikayəti var, uzun müddət bu davam edir, amma heç araşdırılmamış olur və biz ona baxırıq, bu ürəkdən deyil, ürəkdən başqa olan orqanlar, orqan problemlərində, məsələn, böyrək xəstəliklərində, məsələn, bəzi hormon pozğunluqlarda yenə ayaqda şişkinlik şikayətini görə bilirik. Bizim üçün vacib olan, yəni bizim klinikamızda kardioloji praktikasında vacib olan şey, bir xəstənin istifadə dərmanı arasında
daha çox antihipertansiv arasında bir ayaq təşkilinə səbəb olacaq molekula var mı yox mu? Bunu araşdırırıq. Ciddi sistolik və ya diastolik ürək çatışmazlığı var mı yox mu? Bunu araşdırırıq. Buna diagnoz qoymağa çalışırıq. Varsa belə bir şey bunu müalicəmin çalışırıq ki, xəstənin müşkilətləri azalsın. Bir böyrək funksiya problemi var mı? Çünki böyrək funksiya problemi varsa bu insanların ayaq təşkilinlik olabilir. Bunu görməyə çalışırıq. Bəzən xəstənin qidalanmasında və ya qaraciyərindəki problemdən qaynaqlı bir şəkildə qan zülaları aşağı olur. Bu da ciddi bir şəkildə yumşaq olacaq şəkildə ayaq təşkilinliyinə səbəb ola bilər. Bunun olub olmadığına baxmağa çalışırıq ki, uyğun bir şəkildə xəstənin terapevti yönləndirib onun müalicəsini alsın. Həkimin sözlərinə görə ayaq şişməsi ayaq üstə qalan insanlarla yanaşı uzun müddət oturaq vəziyyətdə olan insanlarda da müşahidə olunur. Bu halda şişən ayaqlarınızın üzərində gəzməkdə çəkinin, istirahət zamanı isə ayaqları yuxarı qaldırmaq məsləhət görülür. Bundan əlavə şişən ayağa masaj etmək faydalıdır. Çox duzlu yemək və içkilərdən uzaq olmaq, az şəkər qəbul etmək tövsiyə olunur. Şahnur Qasımova, Səbuh Mustafayev, STV Xəbər. İki ildən qadın və kişilər arasında yaxın münasibət olmayacaq. Bəs uşaqlar necə doğulacaq? Bax, bu barədə Amerikalı professor Karl Kirasi məlumat verib. Belə ki, hamiləlik təbii akt nəticəsində yox, yalnız süni mayallanma ilə baş verəcək. Alimlər hesab edirlər ki, gələcək nəsillər öz yumurta hüceyrələrindəkini dondurub uşaq sahibi olandan sonra qısırlaşma prosedurundan istifadə edəcəklər. Çünki gələcəkdə insanlar 40 yaşa kimi uşaq sahibi olmağı düşünməyəcəklər. Elə günü bugün də çox təəssüf ki, belədir. Daha çox kariyera ön planda olacaq. Eləcə də yaşla bağlı qorxu olmayacaq. Belə yanaşma ilə arzu olunmaz hamiləlik və abortlar da olmayacaq. Bununla belə insan sayında da azalma təbii ki, gözlənləndi. Belə bu saata və bugünlük bu qədər deyirəm. Sabah yenə yeni saatda, eyni məkanda görüşmək ümidi ilə özünüzə və yaxınlarınıza yaxşı baxın.